telefona zəng gəlir. Baxırsan ki, o deyil. Açmırsan. Keçirsən mətbəxə, çaya darcın atmırsan. Onsuz da o yoxdur. Mesaj səsi o deyil. Keçirsən hamama duş alırsan. Bilirsən o gəlməyəcək. Və sənin tər qoxan bədənin ondan savayı kimsəyə gərək deyil. Deyəsən bir yolluq gedib, amma yenə də diş fırçasını atmağa əlin gəlmir. Yəni Allah var, amma sən ona inanmırsan. Yenə də telefon zəngi, bu dəfə baxmırsan. Düşünürsən, bəlkə odur. Amma yenə də baxmırsan. Təkrar zəng. Baxmırsan. Bir də. Baxmırsan. Bir də. Baxmırsan. Qorxursan ki, birdən həqiqətən də